sabahınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədidə Gənclər şəhərciyində təcili dəyərindən ucuz 83 kvadratlıq kupçalı bir mənzilimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarım verin. Evin qiymətini də videonun dəqiqələrində sizə təqdim eləyəcəm. Sizə salamlar kanalına daxil olun, YouTube bölməsində, videolar bölməsinə daxil olun. Orada evlərimizi rahat izləyə bilərsiniz. Əlavə də Instagram səhifəmiz Sesal, alt xat əmlak səhifəsini takip edin. Orada da evlərimizi izləyə bilərsiniz. Nəzərdə çatdırıram, ev 6 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Yenə qeyd edirəm, tam kupçalıdır, 83 kvadrat kupçada tam yazılıb. Evin bütün, yəni hər tərəfini çəkirəm. Ətrafı baxın, giriş hissəsi burada. Gidən kimi burada santar qovşağıdır, yəni ayrıdır. Tam təmiri vəziyyətdədir. Çəkirəm, baxın. Məktəb, baxsa, hamısı şəhərcikdədir. Bax, bura zal hissəsidir. Ətrafını çəkirəm, bir deyəm, baxın. Tam təmirli, ev yiyəsi özünə təmirlətdirdiyi bir mənzildir. Evin qiyməti də əl yandımda təcil satışa çıxın deyə evin qiymətini də sizə nəzərdə çatdıracağım. Bax, bura yataq otağıdır, təmirli vəziyyətdədir. Buradan balkona çıxışıdır, geniş balkonu var. Bax, buradan düz, tam geniş bir balkonu var. Keçən ömür otaqlarından tanış olalım. Burada dəhlizlər qədər hamamdır. Yəni, hamam da tam təmiri vəziyyətdədir. Mətbəxti. Nəzərdə satdırıram yenə, qeyd edeyim. Əlavə Instagram səhifəmiz Sesat Alt Xat Əmlak səhifəsini takip edin, orada evlərimizi izləyə bilərsiniz. YouTube kanalında da Sesat Əmlak kanalına daxil olun, videolar bölməsində hər qiymətli evlərimizi izləyə bilərsiniz. Burada yenə bir yataq otağıdır, təmiri vəziyyətdədir. Hörmətli izləyicilər, bu evin qiyməti 67.000 start qiymətdir. Nəzərdə satdırıram, tam təmirli, kupçalı, dəyərindən ucuz. 67.000 start qiymətdir, yenə də real alıcı olsa aşağı yer olacaq. 83 kvadratlı kupçası da var. Binəqədim Gənclər şəhərciyindədir. Ətraflı məlumatı yenə də nəzərdə satdırıram. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın ki, malsa Allah xeyrin versin.